Salam, əziz uşaqlar, xoş gördük. Sizinlə yenidən görüşməyimə çox şadam. Yeni dərs ilinə başlayırsınız. Artıq məktəbdə son sinifinizdir. Ümid varam ki, bütün fənləri oxuduğunuz kimi biologiyanı da yaxşı oxuyacaqsınız və biliklərə yiyələnəcəksiniz. Uşaqlar, gəlin bir, sizin indiyə qədər öyrəndiklərinizə nəzər salaq. Nə öyrənmisiniz? Təbii ki, siz biologiyanın canlılar qrupunu, canlıları ümumiyyətlə öyrəndiyini bilirsiniz və bu canlıları 4 aləmə bölmüşsünüz və bu aləmlərə aid olan canlıların bir-birindən fərqini vermişsiniz və bunlarda olan əsas həyat xassələri nədir, onu öyrənmişsiniz və siz 10-cu sinifdə isə canlıların təkamülünü, yəni canlıların həyat xassələrinin biri də təkamülüdür və bu təkamülün necə getdiyini bilirdiniz. Yəni, yadımıza salsaq, biz bunları öyrənmişik. Onda bəs sual verə bilərsiniz ki, müəllimə, bugün nə öyrənəcəyik? Bizim bugün öyrənəcəyimiz mövzumuz yer planetinin yaranması, həyat anlayışı. Deməli, mən yadıma salsam ki, biz həyatın inkişafını geoxronoloji cədvəldə və müxtəlif mövzularımızda araşdırmışıq. Onlarla tanışlığımız olub. Amma yer necə əmələ gəlib? Mən hələ onu bilmirəm. Həyat necə yaranıb? Mən hələ onu bilmirəm. Bəlkə də siz müəyyən fənlərimizdə onlar haqqında müəyyən məlumatlar almışsınız. Daha yaxşı, əgər almışıq da, onda möhkəmləndirək. Almamışıqsa məlumat, onda buna yeni bir mövzu kimi nəzər salaq. Bunun üçün gəlin biz canlıların inkişaf tarixində, yəni təkamüldə, siz bilirsiniz ki, müxtəlif eralar olub. O eraları sadalayanda deyirsiniz ki, müəllimə, hamı mənə deyə bilər ki, Arxey, Protorezoy, Paleozoy, Mezozoy və Kainozoy eralarımız var. Amma həmişə şagirdlərimiz biraz çətinləşirlər ki, bu eralarda hətta onların bilirsiniz ki, Paleozoydan başlayaraq devirləri var. Hər bir devirdə canlılar necə yaranıb? Amma onu sistemləşdirəndə biz belə bir sistemlə yadımıza salsaq ki, bu eralarda nə baş verib? Siz bilirsiniz ki, bizim birinci eramız Arxey erasıdır. Kitablarımızda bunu aşağıdan belə yuxarıya yazıblar. Amma mən sadəcə sizin yadınıza saldığıma görə, yəni birinci eramız Arxey erasıdır və burada artıq yazılıb ki, həyat yarandı. Deməli, Arxey erasında ilk dəfə həyat yaranıb. Həyat yarananda artıq orada deməli canlılar meydana çıxıb. Və canlı meydana çıxıbsa, burada müəyyən proseslər baş verib. Və bura nəzər salanda biz görürük ki, artıq burada prokaryotlar yaranıb. Prokaryotlar siz bildiyiniz kimi nələrdir? Bakteriyalardır. Onlar nüvəsiz orqanizmlərdir. Və yenə də əvvəlki mövzularımızı, yəni bizim öyrəndiyimiz mövzuları yadımıza salsaq, bakteriyalar bütün qidalanma tiplərinə malik olan canlılardır. Yəni, siz qidalanmaları öyrənəndə avtotrofluq, heterotrofluq, avtotrofluğun iki formasını, yəni fotosintezi və xemosintezi, sonra isə heterotrofluğun iki formasını, saprofitliyi və parazitliyi öyrənmişsiniz. Və burada nəzər salanda mən görürəm ki, prokaryotlar yarandı və xemosintez və fotosintez prosesləri meydana çıxdı. Deməli, bakteriyalarda o qidalanma tipləri var. Bu yarandı artıq Arxey erasında. Elə ki, gəlirik, bizim ikinci eramız Protorezoydur və siz bilirsiniz ki, hətta Protorezoy erasının davam etmə müddəti Arxeydən çox olub. Təqribən götürürlər ki, Arxey 1 milyard il, Protorezoy təqribən 2 milyard ilə qədər davam eləyib. Və burada canlılara nəzər salsaq nə əmələ gəlib? Bütün eukaryotlar. Onsuz da aləmimizin üçünü nüvəli hüceyrələrə malik olduğunu bilirsiniz.
Biz bunlara eukaryotlar demişik. Və burada bitkilərin bütün şöbələri desəm, bütün şöbələr təbii ki, burada meydana çıxa bilməzdi. Yalnız yosunlar şöbəsi, bilirsiniz ki, bunlar ibtidai orqanizmlərdir. Amma heyvanların bütün tipləri meydana çıxdı. Yəni, protozoy erasından sonra yeni yaranan bir tip olmayıb. Bütün tiplərimiz, ən axırıncı tipimiz bilirsiniz ki, xordalılar tipidir. Xordalılar tipinin də nümayəndələri həmin devirdə, yəni kəlləsizlər həmin devirdə biz deyirik ki, yəni erada, protozoyda meydana çıxıbdır. Və burada daha nəyi müşahidə edirik? Bakteriyalar quruya çıxıb. Onda deməli, mən fikirləşirəm, həyat ilk dəfə suda yaranıb. Əgər mən bunu gördümsə ki, bakteriyalar quruya çıxıb, yenə təkrar edirəm. Deməli, bizim nəticəmiz o oldu ki, burada həyat ilk dəfə yaranıb harada? Suda. Ondan sonra gəlir paleozoy erası. Paleozoy erası bilirsiniz ki, devirlərinə görə ən çox devri olan bir eradır. Və burada nəzər salanda artıq bitkilərin şöbələrindən, yosunlardan sonra bilirsiniz ki, artıq ali bitkilər başlayıb. Psilofitlər də quruya çıxıb və qıcı kimi, yəni onlar qıcılar, qatır quyruq və plaunlar, yosunlar birbaşa mamırlara da başlanğıc veribdir və bunlar meydana çıxıblar. Ancaq örtülü toxumluları biz burada görmürük. Və bu erada artıq bakteriyalar çıxmışdı quruya, göbələklər də, bitkilər də və heyvanlar da quruya çıxdı. Yəni, üç aləmin nümayəndəsi deyəndə bunu nəzərimizdə tuturuq. Ondan sonra gəlir mezozoy erası. Mezozoy erasında həyat bu şəkilə düşüb. Yəni, biz müasir devirdə mezozoy erasında yaşayırıq. Amma siz orada təbii ki, cədvəldə öyrənmişsiniz ki, bizim mezozoy erasında müasir devirdə yaşayan hansı canlı orqanizmlər deyəndə biz deyirik ki, ən alilər quşlar və məməlilərdir. Amma uşaqlar, mən sizin yadınıza burada bir şey salmaq istəyirəm. Ən çox bizim şagirdlərimizin səhv saldığı, biz dərslərimizi öyrəndikcə quşları öyrənirik, sonra məməlilərə öyrənirik. Uşağa sual verəndə birdən, ən axırıncı sinif hansıdır? Bitki meydana çıxıb təkamüldə. Çoxu bənə deyir ki, müəllim, məməlilər, yox uşaqlar. Ən axırıncı sinifimiz quşlar meydana çıxıb. Çünki biz deyirik ki, Triasda, yadımıza salsaq, mezozoy erasının Trias devrində məməlilər meydana çıxdı, amma Yura devrində quşlar meydana çıxdı. Deməli, ən cavan sinifimiz quşlardır. Və sonra isə orqanizmlər təkmilləşdilər, növlər çoxaldı, bir qismi hətta yoxa çıxdı və gəlib müasir şəkli aldı. Və canlı varlıq kimi antropogendə insan da meydana çıxdı. Bu sizin biliklərinizdir. Yəni, biz bunları bilirdik. Amma bizə sual verildi. Bəs necə yaranıb? Onda həyatın yaranması haqqında müxtəlif baxışlar var, təsəvvürlər var, fərziyyələr var. Misal üçün, bu fərziyyələrə nəzər salanda bunlardan həyat yaranıb deyəndən sonra həyat nədir sualına cavab verən bizim alimlərimiz olub, mütəxəssislərimiz olub. Həyat nədir axır? Bu həyat nədir ki, biz həyat necə yaranıb deyirik? Onda buna birinci Engels'in tərifinə nəzər salırıq. Engels həyata tərif verib. Onun tərifindən qısaca belə nəticə çıxardırıq. Həyat zülalı cisimlərin yaşama formasıdır. Amma o zülalın ki, o öz nativ quruluşunu saxlayır və yeniləşə bilir. Deməli, onda harda zülal varsa, orada həyat var nəticəsinə gəlirik. İkinci, daha bir təriflərdən xoşa gələni Wallensteinin tərifidir. Wallenstein nə deyir? Yer üzərində mövcud olan canlı varlıqlar müxtəlif biopolimerlərdən, biopolimerlər deyəndə artıq zülal və nukleyin turşularını yadınıza salırsınız ki, onlar biopolimerlər idi. Onlardan qurulmuş və öz-özünü yeniləşdirən və tənzimləyən bir sistemdir. Buna hətta o açıq sistem deyir. Açıq sistem o deməkdir ki, enerji bir tərəfdən daxil olur, bir tərəfdən çıxır və canlı budur.
yəni maddələr mübadiləsini yadımıza salsaq, bir tərəfdən biz müəyyən maddələri qəbul edirik və bir tərəfdən isə həmin maddələr xaricə çıxarılır. Onda yenə bizə sual yaranır ki, bəs həyat necə yaranıb? Müxtəlif insanlar ona nə tərif veriblər, ikisini bildik və necə yaranmasını necə izah eləyəcəklər? Həyatın yaranması haqqında, canlıların yaranması haqqında hətta müxtəlif fərziyyələr var. Xüsusən, müasir devirdə deyəndə bəzi alimlər deyiblər ki, mütəxəssislər deyək, deyiblər ki, canlı canlıdan yaranır. Amma bir qismi deyib ki, yox, cansız canlını yarada bilər. Məsələn, homunkulus nəzəriyyəsi var, Paracelsin nəzəriyyəsidir. O nəzəriyyəyə görə süni yaranıb insan. Bir nəzəriyyəyə görə qurbağalar lildən, qurtlar çürüntüdən, sıçanlar buğda dənlərindən və yaxud da insanların çirkli paltarlarından əmələ gəlib. Bu, ağla sığan deyil. Yəni, biz bunu qəbul eləyə bilmirik. Və yenidən qayıdırıq. Bəs həyatın yaranmasına aid hansı fərziyyələr var? O, canlının yaranması idi bir növ. Həyatın yaranmasında hansı fərziyyələr var, hansı təsəvvürlər var, nə deyilibdir, onlara nəzər salanda, misal üçün, həyatın yaranması haqqında çoxlu fərziyyələr, çoxlu təsəvvürlər var. Biz həyatın yaranmasının ilk təsəvvürlərinə nəzər salsaq, o təsəvvürlərdən biri vulkan püskürməsidir. Bunu aydınlaşdırmaq üçün qeyd olunur ki, əvvəlcə yer kürəsi, bilirsiniz ki, Günəş sisteminə daxil olan bir planetdir. Həyat bilgisi fənindən, coğrafiyadan, bunu bilirsiniz ki, Günəş sistemi planetləri var. O planetlərin içərisində biri də yer planetidir. Yer planetinin əmələ gəlməsini belə deyirlər ki, təbii ki, bu bir fərziyyədir, bir təsəvvürdür. Əvvəlcə qaz dumanlıqları, həmin o qaz dumanlıqları sonradan başlayıb, formalaşmağa, bərkiməyə və gəlib bizim yer planetinə çevrilib. Yaxşı, yer planeti yarandı. Onda canlı necə yaranıb sual meydana çıxır? Və yaxud da həyatın yaranmasının, ki canlı necə yaranacaq, bir qisim alimlər vulkan püskürməsi nəzəriyyəsini, fərziyyəsini irəli sürürlər. Yəni, vulkan püskürməsi nə deməkdir? Deyirlər ki, yer kürəsi əvvəlcə kiçik olub və o soyuq olub. Bir qismdə deyir ki, yox, əvvəlcə isti olub və burada başlayıb həmin o enerji getdikcə azalmağa və orada yer planeti soyumağa başlayıb və yəni çox təbii ki, 1000 dərəcələrlə temperaturda canlı yaşaya bilməzdi. Vulkan püskürmələri nəticəsində bilirsiniz ki, yüksək temperaturlu lava xaricə çıxır. Həmin o lavalar bərkiyib və orada yavaş-yavaş temperatur azaldıqca başlayıb canlılar meydana çıxmağa. Və təbii ki, biz ilk canlı kimi götürdük bakteriyaları. Və bunu ispat eləməkdən ötürün, hətta artıq müəyyən bir sübutlara da yaxınlaşırlar ki, Amerikada milli parkların birində arxeobakteriyalara təsadüf olunur qaynar sularda, yəni belə bir isti temperaturda canlı yaşaya bilər. Bu, vulkan püskürməsidir. Yəni, bu fərziyyənin tərəfdarları bu fikrə gəlirlər. İkinci fərziyyəmiz buzlaqlardır. Buna da deyirlər ki, yer kürəsi soyudu, qeyd elədik ki, soyudu və burada buzlaqlar yarandı. Həmin buzlaqların altında müəyyən canlıya məxsus olan maddələr yarana bilərdi. Yəni, burada onların fikrincə zülallar belə yarana bilərdi. O buzların altında artıq onlar qorunub saxlanacaqdılar və bunlar yarana bilərdi. Üçüncü bir fərziyyə, dağlar ətəyində su. Deməli, buzlaqlar əridi, artıq su meydana gəlir və dağlar ətəyində su deyəndə bu o deməkdir ki, yəni belə çıxır ki, okeanların, dənizlərin, dayaz yerlərində, sahilə yaxın yerlərində canlılar yarana bilərdilər. Və hətta fərziyyələrə görə deyilir ki, orada nukleyin turşuları belə yarana bilərdi.
deməli, yadınıza salsanız ki, siz orqanizmlərin quruluş səviyyələrində əvvəlcə atomlardan molekullar yarandı. O molekullar sonradan mürəkkəbləşdi, mürəkkəb molekullara çevrildi. Deməli, burada artıq nukleyn turşuları yarandı ki, onlar irsiyyəti maddi daşıyıcılarıdır. Yəni, bu buzların altında bu da mümkün ola bilərdi. Deməli, onda belə çıxır ki, zülallarla yanaşı, nukleyn turşuları da burada yarana bilərdi. Bu da bir fərziyyədir. Bunların hamısı fərziyyədir. Yəni, təsəvvürdür. Ancaq bir qisim alim bunların dedikləri ilə də onlar razılaşmırlar və onlar deyirlər ki, həyatın yaranmasında daha bir ehtimal var. Yəni, bu ehtimal nədir? Buna panspermiya nəzəriyyəsi deyiləcək. Bizə canlılar kosmosdan gəlib. Yəni, başqa planetlərdən gəlib. Təbii ki, siz o planetləri tanıyırsınız və həyat bizə başqa planetlərdən gəlib. Onda gəlin, belə bir bənzətmə aparaq. Əgər biz günəş sistemi planetlərindən danışırıqsa, onların hamısının yaranması təqribən eyni təsvir olunursa, elə bizim yer planetinin yaranması kimi onlarda da proseslər gedib. Bəs onlarda həyat necə yaranıb? İkinci sual. Təsəvvür eləyək ki, başqa planetdə həyat var. Həyat rüşeymləri bizə oradan gəlir. Onda belə bir sual meydana çıxır. Bizə necə gəlib çıxa bilər o? Axı, biz bilirik ki, düzdür, bizə fəzadan, başqa planetlərdən, meteoritlərin gəldiyini görürük biz, bilirsiniz, yəni kosmosdan bizə toz hissəciklərinin gəldiyini, kometlərin gəldiyini, bunları biz bilirik. Axı, onlar bizə gələndə, onlar çox yüksək sürətə malik olduqlarına görə yüksək temperatur yaranır. O temperaturdan necə canlı rüşeymi gəlib bizə çata bilərdi? Deməli, bunun da həyatın əmələ gəlməsi haqqında, yenə deyirəm, fərziyyələrdir bunlar, bir şübhə yaranır. Bu ola bilərdimi? Deməli, bu fərziyyələrə nəzər salanda biz, həyatın yaranması haqqında təsəvvürlər deyəndə bunları nəzərdə tuturuq. Bu, bizim əvvəlkilərin, yəni ilk əvvəl deyilənlərin təsəvvürləridir. Və biz növbəti dərslərimizdə müasir təsəvvürlərimiz də var. Həmin müasir təsəvvürlər də bizə nə deyəcəksə, onlardan yenə də tanış olacaq. Bax, bizim bugünkü dərsimizdə biz bu qədər həyatın əmələ gəlməsi haqqında fikirlərimizlə deməli, tanış oluruq. Mən sizə bir tapşırıq kimi verə bilərdim ki, uşaqlar, özünüz bir fikrinizdə tutun ki, bunların hansı düzgün ola bilər. Yəni, əgər sizin bir-birinizlə, deyək ki, bizim təbii ki, məktəbə də gedəcəksiniz, virtual məktəb dərslərinə də qoşulacaqsınız, onda siz öz yoldaşlarınızla bir müzakirə aparın. Bu deyilənlər məntiqə uyğundurmu? Bunların mən hansına inana bilərəm? Bunların hansını mən qəbul eləyə bilərəm? Əgər belə bir fikrinizi bir-birinizlə bölüşsəniz, çox məmnun olarıq. Uşaqlar, ümid varam ki, siz mənim dediklərimi yadınızda saxlayacaqsınız və tapşırıqlarınıza baxıb bir-birinizlə fikir mübadiləsi aparacaqsınız. Sağ olun, gələn görüşümüzə qədər. Salam, əziz şagirdlər. Bugün sizlərlə biz 11-ci sinif kimya kursuna başlayacağıq. Dərsimizi 10-cu sinifdə keçilən mövzuların təkrarı ilə başlayacağıq. Yadınızdadırsa, 10-cu sinifin 1-ci yarımının əvvəlində biz oksid, turşu, əsas və duzların quruluşlarını öyrənmişdik. Yəni, həmin turşuların qrafik formulları necə yazılır və qrafik formulların nəticəsində biz hansı məlumatları əldə edə bilərik, bu bizim əsas öyrənmə predmetimiz idi. Qrafik formullar bir neçə qayda əsasında yazılır. Bunlardan birincisi, birləşmənin tərkibində iştirak edən elementlərin valentliklərinə uyğun rabitələrin əmələ gətirilməsidir. İkincisi isə, hər bir xəttin bir rabitəni təmsil etməsidir. Yəni, qrafik formulda elementlər arasında çəkilən hər bir xətt
bir rabitəni göstərir. Hər rabitə isə iki elektronu, yəni elektron cütünü göstərir. İki qat rabitələrin və ya üç qat rabitələrin biri hər zaman sigma rabitəsini, digərlər isə pi rabitəsini göstərir. Nümunə olaraq difosfor pentaoksidin qrafik formulunu incələyək. Gördüyümüz kimi bu quruluşda 5 oksigen və 2 fosfor mövcuddur. Bu quruluşun düzgün olub-olmamasını fosforun və ya oksigenin valentliklərlə müəyyənləşdirə bilərik. Lövhədə gördüyümüz hər bir xətt bir rabitəni təmsil edir. Oksigen 6A qrupunda yerləşir və 2 valentliyə sahibdir. Fosfor isə 5A qrupundadır və 5 valentlik əmələ gətirə bilər. Qırmızı xətlərlə işarə olunan rabitələr soldakı fosforun valentliklərini göstərir. Yəni, onun əmələ gətirdiyi rabitələri. Deməli, bu fosfor 5 rabitə əmələ gətirib və onun ətrafında 10 elektron mövcuddur. Sağdakı fosforun isə eyni şəkildə 5 rabitəsi mövcuddur və yenə həmin fosforun ətrafında 10 elektron mövcuddur. Oksigenlərin hər biri isə 2 rabitə əmələ gətiriblər. Bu da onların valentliklərinin 2 olmasına uyğundur. Misal üçün, sol küncdə yerləşən oksigen yaşıl xətlərlə işarə olunan rabitələri əmələ gətirib və həmin oksigenin valentliyinin 2 olduğunu rabitələrin sayından başa düşmək olar. Qrafik formullar bizə maddənin kimyəvi formulundan əlavə məlumatlar verir. Maddənin kimyəvi formulu molekuldakı atom sayını və ya elementin növünü müəyyənləşdirə bilir. Bunun əsasında biz maddənin molekulyar kütləsini hesablaya bilərik və bunun əsasında müxtəlif stöyxometrik hesablamalar apara bilərik. Qrafik formulu isə bizə maddənin tərkibindəki atomların sayı əsasında onların kimyəvi formulunu müəyyənləşdirməyə imkan verdiyi kimi hansı rabitələrin mövcud olduğunu, rabitənin sayını, rabitə əmələ gətirilməsində iştirak edən elektronların sayını, rabitələrin növlərini və elementlərin birləşmə ardıcıllıqlarını göstərir. Deməli, qrafik formulu kimyəvi birləşmənin tərkibi, quruluşu və xassələri haqqında bizə daha dərin məlumatlar əldə etməyə imkan verir. Bunun əsasında biz turşu və ya əsasların əsaslıq və ya turşularını müəyyənləşdirə bilərik, əsası və ya turş duz əmələ gətirib gətirmədiyini, əmələ gələn duzların kompleks duzmu, qarışıq duzmu olduğunu, iki qat duzmu olduğunu, turş duzmu, əsası duzmu olduğunu müəyyənləşdirə bilərik. Qrafik formula əsasında gəlin fosforun turşularının əsaslıqlarının fərqləndirilməsini öyrənək. Əsaslıq mərkəz atoma oksigen üzərindən birləşən hidrogen sayına görə müəyyənləşir. Yəni, turşunun tərkibində metalla əvəz oluna bilən hidrogen sayı, yəni turşunun tərkibində metalla əvəz oluna bilən hidrogen sayı bizə maddənin əsaslığını verir. Həmin hidrogenlər mərkəz atoma oksigen üzərindən birləşən hidrogenlər olacaqdır. Solda gördüyümüz ortofosfat turşusu 2 əsaslı turşudur. Burada 3 hidrogen, 3 oksigen üzərindən fosfora birləşdiyi üçün 3 hidrogen də əvəz edilə bilər. Ortada gördüyümüz fosforun turşusu isə 2 əsaslı turşudur. Çünki hidrogenlərdən biri fosfora birbaşa rabitə ilə birləşmişdir. Ən sağda gördüyümüz turşu isə 1 əsaslı turşudur. Çünki həmin nümunədə 2 hidrogen fosfora birbaşa birləşmişdir. Sadəcə 1 hidrogen oksigen üzərindən fosfora birləşmişdir. Deməli, bu turşularda qırmızı ilə işarə olunan hidrogenlər metalla əvəz edilə bilər. Amma mavi ilə işarələnmiş hidrogenlər isə metalla əvəz edilə bilmir. Biz bu məlumatları turşuların kimyəvi formullarından əldə edə bilmirik. Bu məlumatları sadəcə qrafik formulun çəkilməsi və onun incələnməsi nəticəsində əldə edə bilərik. Sulfat turşusu və alüminium hidroksid də bizim incələyəcəyimiz digər nümunələr olacaqdır. Sulfat turşusunun gördüyümüz qrafik formula sahibdir.
Burada da əvəz edilə bilən 2 hidrogen mövcuddur. Çünki həmin 2 hidrogen oksigen üzərindən kükürdə birləşmişdir. Deməli, sulfat turşusundakı 2 hidrogenin ikisi də metalla əvəz edilə bilər. Alüminium hidroksidi isə biz turşu olaraq qəbul etmirik. Alüminium hidroksid amfoter hidroksiddir. O, turşularla əsası xassə, əsaslarla isə turş xassə göstərir. Biz bu nümunədə alüminium hidroksidin əsası xassəsini incələyəcəyik. Sulfat turşusunun qrafik formunu əsasında onun əmələ gətirə biləcəyi müxtəlif duzların quruluşlarını incələyəcəyik. Daha sonra isə alüminium hidroksidin əmələ gətirdiyi duzları incələyəcəyik. Sulfat turşusu kalium hidrofosfatla reaksiyasından kalium sulfat neytral duzunu əmələ gətirir. Yəni bu duzun tərkibində 2 hidrogen də kalium metalı ilə əvəz olunacaq. Turş duzun tərkibində isə kaliumlardan sadəcə biri hidrogeni əvəz edəcək, digər hidrogen isə duzun tərkibində mövcud olacaq. Yəni kalium hidrosulfat kalium hidrosulfatın tərkibində bir hidrogen daha metalla əvəz edilə bilər. Əgər sulfat turşusu alüminium hidroksidlə reaksiya versə, şəkildə gördüyümüz qrafik formula sahib alüminium sulfat neytral duzunu əldə etmiş olarıq. Əgər iki əsaslı kalsium metalı ilə reaksiya versə, onda biz aşağıda gördüyümüz kalium sulfat neytral duzunu əldə etmiş olarıq. Şəkildə gördüyümüz duzlardan kalium sulfat, kalsium sulfat, alüminium sulfat neytral duzlar, kalium hidrosulfat isə turş duzdur. Alüminium hidroksidin isə turşularla reaksiyasından şəkildə gördüyümüz duzları əldə edə bilərik. Yəni, alüminium əgər 1 mol turşu ilə reaksiya versə, onda alüminium dihidroksoxlorid duzunu əldə etmiş olarıq. Alüminium dihidroksoxlorid və ya alüminium hidroksoxlorid duzları əsası duzlardır. Alüminiumun xlor, hidroxlor və hidrobrom turşularının qarşılığı ilə reaksiyasından alüminium dixlorid bromid və ya alüminium xlorid dibromidi əldə etmək mümkündür. Alüminiumun sulfat turşusuna əmələ gətirdiyi duz isə onun neytral, sadə duzuna nümunə idi. 10-cu sinifin 1-ci yarımilinin digər hissəsində isə biz üzvi kimya kursuna başlamışdıq. Üzvi kimya kursuna başladıqda biz ilk öncə doymuş alifatik karbohidrogenləri öyrənmişdik. Doymuş alifatik karbohidrogenlər dedikdə biz karbonun sadəcə sp3 hibrid quruluşuna malik olduğu və bütün karbonların təkqat rabitə ilə birləşdiyi maddələri nəzərdə tuturuq. Alifatik dedikdə isə biz açıq zəncirli karbohidrogenləri nəzərdə almış oluruq. Deməli, bizim ilk öncə öyrənəcəyimiz doymuş alifatik karbohidrogenlər karbonların təkqat rabitə əmələ gətirdiyi açıq zəncirli quruluşlar olacaqdır. Bu maddələrin adı alkanlardır. Alkanlar ümumi formula etibarilə CnH2n+2 formulasına sahibdirlər. Üzvi kimyada öyrəndiyimiz yeniliklərdən biri homoloji sıra anlayışıdır. Homoloji sıra anlayışı nə deməkdir? Karbon sayına görə homoloji sırada ard-arda yerləşən üzvi maddələr bir-birlərlə CH2 qrupu qədər fərqlənirlər. Yəni, karbon 4 karbonlu alkanla 5 karbonlu alkan arasında CH2 qədər kütlə fərqi olacaqdır. Biz eyni zamanda üzvi kimya kursunda bu maddələrin qrafik formullarının çəkilməsini öyrəndik. Qrafik formullarının çəkilməsi əsasında biz üzvi maddələrin adlandırılması, onların qeyri-üzvi maddələrdən fərqli olaraq əmələ gətirdikləri izomerlikləri, daha sonra bu maddələrin təbiətdə tapılmalarını, təbiətdə tapıldıqları mənbələrdən əldə edilmələrini və fiziki-kimyəvi xassələrini öyrəndik. Gəlin, alkanların qrafik formullarını yaxından incələyək və onların bir neçə xüsusiyyətlə tanış olaq. Ekranda gördüyümüz karbohidrogen alkan birləşməsidir. Bunu karbonlar arasında mövcud olan təkqat rabitələrdən və bütün karbonların 4 təkqat rabitə əmələ gətirməsindən başa düşə bilərik. Bu maddənin tərkibində 5 karbon mövcud olduğu üçün beynəlxalq adlandırmaya əsasən bu maddənin adı pentan və ya normal pentan
olarak adlandırırız. Normal pentan neye göre deyilir? Çünkü üzvi kimya kursunda öğrendiğimiz izomerlik xassəsinə əsasən moleküller kütləsi eyni, amma fəza quruluşu fərqli, rabitələrin yerləşməsi fərqli olan müxtəlif üzvi maddələr mövcuddur. Misal üçün 5 karbonlu N pentandan əlavə izopentan maddəsi də təbiətdə mövcuddur. İzopentanla normal pentanın kimyəvi formulları eynidir. Hər iki karbohidrogenin 1 molunun tərkibində 5 mol karbon, 12 mol hidrogen yerləşir. Amma gördüyümüz kimi N-pentanın əsas zincirində 5 karbon, izopentanın əsas zincirində isə 4 karbon mövcuddur. İkinci karbonda isə şaxələnmə mövcuddur. Həmin şaxələnmənin mövcud olduğu karbona əsasən bu maddənin adı 2 metil butan olacaqdır. Bu tip birləşmələri izomerlər adlandırılır. N-pentanla izopentan quruluş izomerləridir. Alkanlar homoloji sırasının N-pentandan sonraki üzvü heksan birləşməsidir. Heksanın gördüyümüz kimi N-pentandan fərqi bir CH2 qrupu daha çox olmasıdır. Bəs bu maddələrin CH2 qrupunun artması ilə hansı xüsusiyyətləri fərqlənəcək və ya şaxələnmənin olması ilə hansı xüsusiyyətləri fərqli olacaq? Bu maddələrin fərqli xüsusiyyətlərini nümunə olaraq onların qaynama temperaturlarını və ya ərimə temperaturlarını incələyə bilərik. Əgər qaynama və ərimə temperaturlarını incələnsək, onda görəcək ki, moleküller kütləsi çox olan karbohidrogenlərin qaynama temperaturları daha yuxarıdır. Eyni moleküller kütləsinə sahib, amma biri düz zəncirli, digər isə şaxəli zəncirə sahib olan karbohidrogenlərdən düz zəncirli olanın qaynama temperaturu, ərimə temperaturu şaxəli zəncirli karbohidrogenlərdən daha yuxarı olacaqdır. Nəticədə izopentan, normal pentan və normal heksan arasında şəkildə gördüyümüz ardıcıllıqla qaynama temperaturunun artması müşahidə ediləcək. Alkanlar doymuş karbohidrogenlər olduğu üçün onların xarakterik kimyəvi reaksiyaları yanma, parçalanma və ya əvəzetmə reaksiyaları olacaqdır. Biz bütün bu reaksiya növlərini onun sinif proqramında dərindən öyrənmişdik. Yanma reaksiyaları nəticəsində alkanlardan tam yanma nəticəsində karbondioksid və su, natamam yanma nəticəsində isə karbon monoksid, karbon hissi və ya karbondioksid əldə edilməsi mümkündür. Natamam yanma prosesi oksigenin az olduğu mühitlərdə baş verəcək. Parçalanma nəticəsində isə uzun zəncirli alifatik karbohidrogenlər daha kiçik zəncirli alifatik karbohidrogenlərə çevrilir. Bugünlük sağ olun. Hello dear 11th graders, welcome to our lesson. I hope you're fine and you have sat closer, open your books. Our today's lesson from Unit 1, Lesson 1, and today's topic is mind power. I would like to start our lesson with a Chinese proverb. Tell me and I'll forget. Show me, I may remember. Involve me, I'll understand. Let's get started with our vocabulary section with verb pile. Absorb, take in, suck up, and understand something fully. You can absorb information, experience, ideas. Boost. Boost help and encourage something to increase and to improve. A range of measures to boost tourism. Bossy, fond of giving people orders. Complexity, the state of being complex and complicated. For example, an issue of great complexity. Data, facts and statistics that are collected together for reference and analysis. Example, there is a very little data available. Let's continue. Distinction. Distinction is a difference or contrast between similar things and people. Example, there is a sharp distinction between domestic politics and international politics. Entire, whole, complete, total.
the entire world. Interfere. Interfere is intervene in a situation without invitation or necessity. Merge, impede. Example, you promise not to interfere. Marvel, be filled with wonder and astonishment. For example, she marveled at Jeffrey's work. Rigid, unable to bend or forced out of shape. Inflexible, we can say, a sheet of rigid orange plastic. Store, store, you know the first meaning as a noun. It's a shop with a lot of merchandises, for example, department store. And the second meaning, keep and accumulate for future use. Tend, regularly or frequently behave in a particular way or have a certain characteristic. Example, written language tends to be formal. Now let's speak about essential organ of our body, our brain. Our brain consists of two halves known as the left hemisphere and the right hemisphere. The two sides of the brain are not completely the same. The left hemisphere is slightly larger than the right one. Both hemispheres operate information in different ways. Although left hemisphere is dominant in most people, but no one is totally left-brained or right-brained, as no one is totally left-handed or right-handed. Our left brain controls logic, language, reasoning, then data, numbers, and the movements of the right-hand side of our body. Our right hemisphere controls our feelings, emotions, creativity, imagination, daily dreaming, dreams and rhythm, facial recognition, color perception, left hand side of our body. Now I would like to give you listening comprehension. Listen carefully, then you will be doing some questionnaire. Listen and answer questions 1 to 6. Physical activity has long been known to reduce the risk of brain diseases, including diabetes and some cancers. Through exercise, the brain receives a greater supply of blood, oxygen, and nutrients. Researchers looked at the effects of at least 4 weeks of physical exercise on the brain function of adults. In a variety of brain tests, they found evidence of aerobic exercise improving cognitive abilities, such as thinking, reading, and learning. Muscle training, for example using weights, had a significant effect on memory and the brain's ability to plan and organize. Dr. Burnett, a lecturer at Cardiff University, said that doing more exercise could lead to increased pressure for the 50-plus age group to stay mentally healthy. As well as staying physically active, Dr. David Reynolds said it was equally important to look after our brains by staying mentally active, eating a balanced diet, and not smoking. Now let's read the question and answer them. The first question, what is the passage mainly about? A. Brain test revealing the truth. B. The benefits of physical activity. C. Effects of exercise on elderly people. D. Different approaches by two doctors. And E. Brain diseases caused by physical activity. I suppose you found right. The correct answer is C. Effects of exercise on elderly people. The second question, choose the wrong statement about physical activity according to the passage. A. It reduces cancer. B. It increases diabetes. C. It improves brain muscles. D. It minimizes brain diseases. And E. It recommended to elderly people. I hope you guess right. The correct answer is B. It increases diabetes. Because here you were supposed to write the wrong statement. Let's continue. Question number 3. Choose a correct answer according to the passage. Which of the cognitive abilities are improved by aerobic exercise? First, weightlifting. Second, thinking. Third, learning.
fourth reading, five eating. I think, I suppose you guess right. The correct answer is C. Okay, let's continue. Number four, which is not mentioned according to the passage. For healthy brains, researchers recommend A. Avoid smoking, B. Eat balanced diet, C. Stay mentally active, D. Do physical exercise, E. Have regular sleep routine. I think you have found the correct answer. It's E. Have regular sleep routine. Number five, complete the statement according to the passage. Through exercise, the brain receives a great supply of what? Of blood, oxygen, and nutrients. And the last question, write an answer to the question according to the passage. What could be the result of doing more exercise for 50 plus age group? Of course, increased blood pressure. Now let's speak about five ways of keeping your brain healthy. The first, we all know the saying, healthy body, healthy mind. Oily fish like tuna, salmon, along with fruits and vegetables, provide essential vitamins to our brain, making it young and fit. The second, regular exercises increase blood circulation to our brain, making it more efficient. If you haven't done exercises regularly before, have your blood pressure tested to be sure that hearing loss can seriously interfere your memory. If you see that you might have some problems with your hearing, have your hearing tested at once without losing time. Like our body, our brain needs keeping fit. Do crosswords, read books, and test your brain with special tasks. And the last one, we all know that if we have too much to do, we can forget the things. So, take breaks and make time for relaxation. Now I would like to explain to you the passive causative. How we form this? Have plus object plus past participle, or get plus object past participle. Let's listen to my samples. I checked my blood pressure. It means that I checked myself. But when I say I had my blood pressure checked, it means that I arranged for somebody else to check it for me, to do it for me. Or another example. The roof of Jane's house was damaged in a storm. Yesterday, a workman came and repaired it. Jane had the roof repaired yesterday. Let's compare. Jane repaired the roof. She repaired it herself. Or Jane had her roof repaired. It means she arranged for another person to repair it. Okay, let's practice. Let's do exercise number six. Say the state sentences in the way shown in the model. Let's use have or get something done. Don't forget, children, we use get in spoken English. So, my grandpa always checks his blood pressure himself. What shall we say? He checks his blood pressure. The second one, my granny can't bake the cake alone. She has it baked. It means the cake. Then, Kate isn't making the curtains herself. She gets them made. Them, we mean the curtains. Julie's brother usually cuts his hair himself. He cuts his hair himself, or he usually cuts his hair. Okay, now in exercise number one that is given in your student book, you have to read this reading passage and give the meaning of the words that are highlighted or the words that are given in bold letters. So, one thing that makes the brain so special is its amazing complexity. Complexity, you know, yes, the state of being complicated. Like that of a computer. No other part of our body can perform as many functions as the brain can. It controls the body,
It stores data in the form of memories. Stores data, you know, collect or it accumulates data. Okay, then. Another fascinating thing about the brain is its perfect structure. It consists of a mass of soft gray matter. Matter here, we mean substances. Inside the head, our brain is divided into two hemispheres. Hemispheres, you know, two halves of the brain. Then, these distinctions are not rigid in each side. These distinctions, it means that these differences and the rigid, they are inflexible. Scientists are still marveling at our brain's high potential. Marveling, it means scientists are still wondering at our brain potential. Then, for an entire lifetime and still be no more than half full. Entire, it means the whole. Okay, and the last one, I'll read the sentence. Although it is perfectly true that we tend to absorb more information when we are young. As you know, absorb means suck up, take in and understand fully, absorb. And tend, that dispose to absorb, to take in more information when we are young. Now in exercise 5, let's do together, say which side of the brain is dominant in these activities. For example, making up stories, which side of the brain is dominant? I hope you have found correctly, right hemisphere is dominant. Or bending left leg, the right hemisphere is dominant here. Drawing pictures, we know that our right hemisphere controls imagination, creativity, and that's why right hemisphere is dominant for drawing pictures. Moving a right thumb, yes, our left hemisphere is dominant. And recognizing faces, here our right, as we learned, that our right hemisphere controls facial recognition. Then working out mathematical problems, left hemisphere is dominant. Okay, and this is your assignment, exercise number 3, page 15. Select the right words to form appropriate definitions. You can use your mind dictionary, mini dictionary, and articles. And exercise number 6, page 13, read the advertisement for the Brain Boost course. Answer the following questions using Brain Boost unique methods below. What does the Brain Boost package include? That is all for today. Thank you very much for watching us. Be healthy. Take care of yourself. Goodbye. See you next time. Salam değerli 11.ciler. Yeni tədris ilində hər birinizi xoş gördük. Bu tədris ili sizin üçün sonuncu tədris ilidir. Və sizə bu tədris ilində bol uğurlar arzu edirəm. Və sizi məsuliyyətli olmağa çağırıram. İlk dərsimiz ötən tədris ilində əldə etdiyiniz biliklər və bacarıqlar haqqında təkrarla bağlı olacaq. Və bu dərsdə biz sizinlə 10-cu sinifi bitirən şagirdlərin əldə etməli olduğu əsas bacarıqları müzakirə etməklə başlayacaq. Siz ötən tədris ilində əldə etdiyiniz biliklər nəticəsində, eyni zamanda bacarıqlar nəticəsində təbiət və cəmiyyətin öyrənilməsində təbiət elmlərinin rolunu müəyyənləşdirməyi bacarırdınız. Eyni zamanda yerin hərəkətinin təbiətə təsirini riyazi üsullarla əsaslandırmağı bacarırdınız. Kartografik proyeksiyalar zamanı yaranan təhriflərin səbəblərini əsaslandırmağı bacarırdınız. Xəritə üzərində hesablamalardan istifadə edə bildiyinizi nümayiş etdirməyi bacarırdınız. Eyni zamanda coğrafi təbəqənin inkişaf mərhələlərini izah etməyi bacarırdınız. Müasir dövrdə dünya əhalisinin müxtəlif xüsusiyyətlərinə görə təhlil etməyi, siyasi və iqtisadi inteqrasiyanın dünyanın idarə edilməsindəki rolunu əsaslandırmağı bacardınız. Həmçinin dünya ölkələrinin müxtəlif xüsusiyyətlərinə görə qruplaşdırmağı bacarırdınız. Bu bacarıqları siz təbii ki, müxtəlif mövzuları, eyni zamanda bölmələri öyrənməklə əldə etmisiniz. İndi gəlin görək, keçən tədris ilində sizin ilk öyrəndiyiniz bölmə hansı olmuşdur və onun daxilində hansı biliklərə yələnmişdiniz. İlk bölmə yer-səma cismidir bölməsidir. Bu bölmədə siz əsasən
Kainat və Günəş sisteminin yaranması ilə bağlı olan müxtəlif fərziyələr, eyni zamanda yer kürəsinin inkişafı, yerin magnetizmi, günəşin yerə təsiri və səma cisimlərinin yerin qarşılıqlı əlaqəsini siz həmin dərslərdə öyrənmişdiniz. Növbəti bölməmiz isə yer səthinin təsviri ilə bağlı idi. Yer səthi bildiyimiz kimi kürə formasında olduğuna görə onu müstəvi səthinə təsvir etmək üçün müxtəlif üsullardan istifadə olunur ki, bunlar kartografik proyeksiyalar adlanırdı. Siz kartografik proyeksiyalar mövzusunda həmin proyeksiyaların növlərini, onların xüsusiyyətlərini, eyni zamanda hansı ərazilərin hansı proyeksiyalarda tərtib olunması, yəni xəritələrinin hansı proyeksiyalarda tərtib olunması ilə bağlı müxtəlif biliklər əldə etmişsiniz. Burada biz azimutal, konus və silindrik proyeksiyaları görürük. Bundan başqa, eyni zamanda çoxüzlü proyeksiyalar da vardır. Lakin kartografiya elmi yalnız bu proyeksiyalarla bitmir. Proyeksiyaların müxtəlif növləri vardır ki, onlar sizin araşdırmalarınızda daha yaxşı öyrənilə bilər. Növbəti bölmə yer qabının inkişaf tarixi ilə bağlıdır və siz burada yer kürəsinin formalaşması, xüsusilə yerin geoloji inkişafı ilə bağlı müəyyən biliklər əldə etmişsiniz və yerin geoloji inkişafında yerin daxili quruluşu, yer qabığının formalaşması, yer qabığını təşkil edən suxurlar eyni zamanda Azərbaycanda, dünyada formalaşmış faydalı qazıntılar haqqında müəyyən qədər məlumatlar əldə etmişsiniz. Bu bölmədə eyni zamanda Azərbaycanın reliefi, Azərbaycanın geoloji quruluşu da sizin diqqətinizə çatdırılmışdır. Quru suları bölməsində siz yer kürəsində formalaşmış, əsasən quru üzərində formalaşmış çaylar, göllər, buzlaqlar, bataqlıqlar, onların növləri haqqında, eyni zamanda yeraltı sular haqqında geniş informasiyalar əldə etmişsiniz. Həmin bölmə daxilində siz eyni zamanda Azərbaycanın daxili sularını öyrənməklə yanaşı Xəzər dənizi haqqında da geniş informasiyalar əldə etmişsiniz. Növbəti bölmə isə bu təbəqələrin birləşməsindən yaranmış coğrafi təbəqə ilə bağlı idi. Coğrafi təbəqə bildiyimiz kimi atmosferin alt hissəsi, litosferin üst hissəsi, hidrosfer və biosferin birlikdə qarşılıqlı əlaqədə olduğu bir təbəqədir ki, bu təbəqə yer kürəsinin formalaşması, onun bir planet kimi formalaşmasını əsas xarakterizə edən bir qatdır. Və coğrafi təbəqənin tərkibində müxtəlif qanunauyğunluqlar, bütövlük, ritmlik, zonallıq qanunauyğunluqları, eyni zamanda coğrafi təbəqənin inkişaf xüsusiyyətləri, onun inkişaf mərhələlərini siz bu bölmə daxilində geniş təhlil etmişsiniz. Növbəti bölmə isə dünya əhalisi ilə bağlı olmuşdur. Dünya əhalisi bildiyiniz kimi yer kürəsinin əsas məhsuldar qüvvəsidir və dünya əhalisinin yer kürəsinə yayılması, paylanması, eyni zamanda əhalinin yayılması ilə bağlı müxtəlif məskunlaşma formalarının formalaşması və həmin formaların tipləri haqqında urbanizasiya səviyyəsi, kənd əhalisinin məskunlaşma formaları, eyni zamanda urbanizasiyanın ölkələrin iqtisadi inkişafı ilə bağlı olaraq suburbanizasiya, yalançı urbanizasiya ilə bağlı siz bir sıra bilikləri əldə etmişsiniz. Eyni zamanda dünya əhalisinin məskunlaşma formalarından texnopolislər, texnositilər, texnoparklar haqqında geniş məlumat əldə etmişsiniz ki, müasir dövr məskunlaşmasının, yəni şəhər məskunlaşmasının ən inkişaf etmiş, ən dinamik forması deməli həmin texnopolis, texnoparklardır ki, bununla bağlı da müəyyən məlumatlar əldə etmişsiniz. Növbəti bölmə ölkələr arası siyasi münasibətlərlə bağlı olmuşdur və bu siyasi münasibətlər mövzusu daxilində ölkələrin siyasi durumu, ölkələrin geosiyasi mövqeyi və bu ölkələr arasında siyasi əlaqələr, diplomatik əlaqələrin qurulmasının əsas istiqamətləri haqqında müəyyən məlumatlar əldə etmişsiniz. Eyni zamanda bu bölmə daxilində ölkələri bir-birinə siyasi baxımından yaxınlaşdıran, eyni zamanda onların inteqrasiya imkanlarını müəyyən edən təşkilatlar barəsində də müəyyən məlumatlar əldə etmişsiniz. Növbəti bölmədə isə elmi-texniki inqilab və iqtisadiyyatla bağlı biliklər qazanmışsınız. Elmi-texniki inqilab bildiyiniz kimi elm və texnikada əsasən təsərrüfatın sürətli şəkildə inkişafı ilə bağlı idi və elmi-texniki inqilabın iqtisadiyyata təsirləri təbii ki, təsərrüfatların formalaşmasına, yer kürəsinin ümumi təsərrüfatın səciyyəsinə böyük təsir göstərmişdir. Elmi-texniki inqilabın təsiri nəticəsində təsərrüfatın həm sahəvi, həm ərazi strukturunda böyük dəyişikliklər baş vermişdir. Biz ötən tədris ilinin sonunda xatırlayırsınız, bununla bağlı geniş mövzuları sizinlə izah etmişik. Bu tədris ilini daha uğurlu başa vurmanız üçün sizə bir sıra tapşırıqlar verəcəm.
Belə ki, aşağı sinifdə keçirilmiş mövzuları təkrar etməyi, eyni zamanda onlarla bağlı müxtəlif tapşırıqları icra etməyi sizdən tələb edəcəyim. Və bunun nəticəsində siz 11-ci sinifin sonunda istənilən imtahanlardan üzü ağ çıxmağı bacaracaqsınız. Mən sizə əsas tövsiyə edəcəyim mövzular aşağı siniflərdən ardıcıl olaraq litosfer, atmosfer, hidrosfer və biosfer bölmələri, eyni zamanda bunlarla bağlı olan test tapşırıqlarının icrasıdır. Həmin mövzularla bağlı sinif testlərində, eyni zamanda Dövlət İmtahan Mərkəzinin test kitabçalarında kifayət qədər testlər vardır. Həmin testləri işləməklə siz istənilən imtahana hazır ola bilərsiniz. Növbəti dərsimizdə yeni mövzularla başlayacaq. Diqqətinizə görə sağ olun.